Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Əldə edilmiş razılığa əsasən 2021-ci il iyunun 12-sində Ermənistanın Ağdam rayonu üzrə 97.000 tank və piyada əleyhinə minanı özündə əks etdirən xəritələri Azərbaycan tərəfinə təqdim etməsi müqabilində saxlanılan 15 nəfər erməni Azərbaycan-Gürcüstan sərhəddində Gürcüstan nümayəndələrinin iştirakı ilə Ermənistana təhvil verilib. Bu barədə Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyindən bildirilib. Bu, humanitar aksiyanın həyata keçirilməsində Gürcüstanın baş naziri İrakli Qaribaşvili başda olmaqla Gürcüstan hökumətinin dəstəyini təqdir edirik. Eyni zamanda prosesə verdikləri tövbəyə görə Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken başda olmaqla dövlət katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi vəzifəsini icra edən Filip Rikerin, Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin və ATƏT-in İsveç sədirliyinin vasitəçiliyi rolunu xüsusilə qeyd edirik. Mina xəritələrinin əldə edilməsi 10 minlərlə vətəndaşımızın, o cümlədən mina təmizləyənlərin həyatını və sağlamlığını təhlükədən xilas edəcək. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən Ağdamda əsası qoyulan yenidən qurma layihələrini və məcburi köçkünlərin qayıdışı prosesini sürətləndirəcək deyə Xarici İşlər Nazirliyindən bildirilir. Rusiyanın aparıcı hava yolları şirkəti Azərbaycanın dövlət orqanını məhkəməyə verib. Məhkəmə çəkişməsi Bakıda keçiriləcək. Aeroflot Ruski Avialni Səhmdar Cəmiyyətinin Azərbaycandakı nümayəndəliyi İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin Bakı Şəhər Lokal Gəlirlər Baş İdarəsinə qarşı iddia qaldırıb. Şirkət hesablanan verginin əsassız olduğunu hesab edir. İddia ərizəsində də bunun ləğvi tələb kimi göstərilib. Kütləvi informasiya vasitələrində verilən məlumata görə Rusiya Hava Yolları şirkətinin Azərbaycanın vergi xidmətinə qarşı məhkəmə iddiasına Bakı İnzibati Məhkəməsində Hakim Orxan Həsənov baxacaq. Məlumatı Aeroflotun Bakı nümayəndəliyindən də təsdiqləyiblər. Bildirilib ki, artıq məhkəmənin vaxtı da məlumdur. Məsələ ilə hüquqşünaslar məşğuldur. Bildiyimizə görə məhkəmənin hazırlıq iclasının da vaxtı bəllidir deyə nümayəndələr bildirir. Müharibədən sonra regionda yeni reallıq, yeni vəziyyət yaranıb və Azərbaycan işğaldan azad olunmuş ərazilərin yenidən qurulması prosesinə dərhal başlayıb. Bunu Prezident İlham Əliyev iyunun 12-sində Qvatemala Respublikasının, İrlandiyanın, Albaniya Respublikasının, Norveç Krallığının, Montenegro Respublikasının, Estoniya Respublikasının, Somali Federativ Respublikasının, Yeni Zelandiyanın, Sloveniya Respublikasının və Danimarka Krallığının Azərbaycana yeni təyin olunan qeyri-rezident səfirlərinin etimadnamələrini qəbul edərkən deyib. Siz işğaldan azad olunmuş əraziləri ziyarət edəcəksiniz. Şəhərlərimizin, kəndlərimizin, tarixi və dini yerlərimizin tamamilə dağıdıldığını özünüz görəcəksiniz. Vandalizm və barbarlıq. İşğal illəri ərzində Ermənistan dövlətinin torpaqlarımızda etdiklərini göstərmək üçün bu iki sözdən istifadə etmək olar, deyə prezident vurğuluyub. Prezident İlham Əliyev iyunun 12-sində qoyuluş gücü 230 megavat olan Günəş Elektrik Stansiyasının tikintisi üçün Azərbaycan Respublikasının hökuməti adından imzalanmış müqavilənin təsdiq edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan Respublikasının hökuməti adından Azərbaycan Respublikasının Energetika Naziri tərəfindən 2021-ci il aprelin 6-sında imzalanmış Azərbaycan Respublikasının hökuməti və Mastar Azərbaycan Enerji Məhdud Məsuliyyətli Cəmiyyəti arasında Azərbaycan Respublikasında ərazi 60 günəş enerjisi layihəsi haqqında investisiya müqaviləsi təsdiq edilib. Nazirlər Kabinetinə bu sərəncamın birinci hissəsində göstərilən müqavilənin həyata keçirilməsi üçün zəruri tədbirlər görməyə tapşırılıb. İran elektrik təchizatı məhdudiyyətlərini azaltmaq üçün Azərbaycandan elektrik enerjisi ithalına başlayıb. Bunu İran Energetika Nazirliyinin elektrik enerjisi məsələləri üzrə mətbuat katibi Mostafa Rəcəbi Məşədi deyib. O bildirib ki, Muğan elektrik ötürücü xətlərinin Azərbaycanın elektrik şəbəkəsinə sinxronlaşdırılması ilə bu ölkədən elektrik enerjisi ithalına başlanılıb. Hazırda bu ötürücü xətdən daxili şəbəkəyə 73 megavat elektrik enerjisi verilir. Bu xətdən ithal olunan elektrik enerjisinin həcmi
həcmi ən yüksək istehlak saatlarında 130 megavata qədər artırıla bilər. Qeyd edək ki, bu ayın əvvəlində İranın daxili enerji ehtiyatlarını ödəmək üçün Türkmenistandan 140 megavat elektrik enerjisi idxal edəcəyi açıqlanmışdı. Nazirliyin ölkənin elektrik enerjisinə olan tələbatının ödənilməsi üçün göstərdiyi səyləri vurğulayan Rəcəbi Məşədi əlavə edib. Start. Xorasan bölgəsinin bir hissəsinin enerji ehtiyatlarını təmin edəcək olan 140 megavat elektrik enerjisinin ilk mərhələdə Türkmenistandan idxal ediləcək. Startın sonu. Heç bir vaksin 100%-lik səmərə vermir. Anticisimlərin yoxlanılması da immunitetin səviyyəsini bir o qədər dəqiq xarakterizə etmir. Elə insanlar var ki, onlarda 2 dozadan sonra ümumiyyətlə anticisimlər əmələ gəlmir. Onlara 3-cü dozanın vurulması məsələsi indi müzakirə edilir və araşdırılır. Bu fikirləri Səhiyyə Nazirliyinin baş infeksionisti Təyyar Eyvazov deyib. Onun sözlərinə görə, peyvənd olunmaqla ilk növbədə ağırlaşma və ölüm hallarının qarşısı alınır. Digər tərəfdən də bu, hər kəsin immun sistemindən asılıdır. Əhali arasında immun sistemi güclü və zəif olanlar var. Xüsusilə yaşlılarda immun sistemi müəyyən qədər zəifləyib. Xroniki xəstəliklərdən əziyyət çəkənlər də immunitetin əmələ gəlməsi bir qədər ləngiyir. Onlar mütləq şəkildə peyvənd vurdurmalıdır. Lakin peyvənd edildikdən sonra onlarda alınan nəticələr sağlam insanlardan fərqli ola bilər deyə infeksionist əlavə edir. Koronavirus pandemiyası fonunda Səudiyyə Ərəbistanı bu il Məkkəyə gələcək zəvvarların sayının 60 min nəfərlə məhdudlaşdırılmasına qərar verib. Kəbə evini yalnız krallığın peyvənd olunmuş vətəndaşları ziyarət edə biləcək. Yeni qaydalar barədə Səudiyyə Ərəbistanının Həc və Ümrə İşləri Nazirliyi tərəfindən bu barədə məlumat elan edilib. Qeyd olunur ki, ölkə hökuməti zəvvarların təhlükəsizliyi və sağlamlığına hər zaman böyük əhəmiyyət verir və bunu ən vacib prioritet hesab edir. Bütün zəvvarlar 18-65 yaş arasında olmalı və heç bir xroniki xəstəliyi olmamalıdır. Xatırladaq ki, Səudiyyə Ərəbistanında 460 mindən çox insan koronavirusa yoluxub. 2020-ci ildə Səudiyyə Ərəbistanı əcnəbi zəvvarların həc ziyarətinə getməsinə icazə verməmişdi. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyunun 13-də Bakıda və Abşeron yarımadasında hava gün ərzində günəşli və isti olacaq, şimal-şərq küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 19-24, gündüz 35-40 dərəcə isti, Bakıda gecə 21-23, gündüz 38-40 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 752 mm civə sütunu, nisbi rütubət gecə 55-65, gündüz 25-35% təşkil edəcək. İyunun 13-də Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, lokal leysan xarakterli yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Səhər dağlarda duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 35-40, bəzi yerlərdə 42 dərəcə isti olacaq. Dağlarda gecə 11-16, gündüz 20-25 dərəcə isti gözlənilir. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.